şeyler şu var. Yani ona sual ünvanlıyırım ve herkese neydik? Cevap aldıklar. Birisi bu da karşılıklı sual cevap adlanır müsaade. Ya şarj anda bəs deyə bilərsiniz mi? Bak söz boğçası dinlə izahını verir çünkü kimi yadında qalır. Müxbir kime deyirdik bəs? Müsaade deyirəm. Bir de danışaqlarına ola qarbı olmasın. De görürsən ki nə? Müxbir insanları. Bir de mi insan deyirik? Hansı insanı? Nə iş görür ki o müxbir? Peşəsi deyil, düzdür. Ama müxbirin işi neydi, ne iş görür, ne de görür kızım? Ben onu sual verdim. Yani müsahibdən, həmin o sualları soruşan adam, o müsahibəni götürən adam, ben müxbir adamdan əyləşmiş olan. Yaxşı, bəs o müsahibəni verən şəxsə nə deyil? Müsahibdir. Doğru, bəli. Uşaqlar, onu da deyə bilərsiniz ki, bax bu müxbirlik peşəsi ki var, bu insanlara sual cavab edirlər, xəbərlər bizə çatırlar. Bu peşənin, bu ümumilikdə o işlə məşğul olanların peşəsi nə idi? Kim idi onlar? Yox, bax o müsahibə götürən, o xəbərləri televizorlara yayar, radiolara verən şəxs. Jurnalistlər. Onların peşəsi nə adlanırdı? Jurnalistika. Jurnalistika adlanırdı, yadınıza salın. Bəli, doğrudur. Deməli, bizə xəbərləri çatdıranlar, həmin o sahənin insanlar jurnalistlər və jurnalistikada onların peşəsi adlanırdı, doğrudur. Yaxşı, yəqin ki, mətnimizlə evdə tanış olmuşuz təkrar. Siz də oxuduq mətni evdə yəqin ki, düzdürmü, məlumatınız var. Bugün uşaqlar, həmin o mətnimizin arxası davamı olaraq bizim dinləmə mətnimiz var. Sankt Kran bayramı haqqında sizə mən qısa məlumat verəcəm. Daha sonra sizinlə qəşəng maraqlı bir oyun təşkil edəcəyik. Bütün sevgilə qəşəng bir maraqlı oyun keçəcəyik. Mənim Sankt Kran bayramı haqqında məlumat verim qısa şəkildə. Sankt Kran Taylandın bayramıdır. Festival şəklində keçirilir. Ona su yarışı da deyirlər, su festivalı deyirlər. Niyə? Bu yarışın bu keçirilən müsabiqələrin, yəni bu bayramın mahiyyətindən ibarətdir. Deməli uşaqlar, Taylandda əhali 73 fəsil var. 3 fəsilə bölünür. Bizdə bilirsiniz, neçə fəsil var bizdə? Başlayalım.
məktəblinin, üçüncü sinifinin balaca müxbirlərin müəllimlərdən müsahibə qaldım. İndi müxbirlərimizlə canlı bağlantı qurmağa çalışacağım. Salam, Əminə. Bizə məlumat verin, görək vəziyyət necədir? Salam, Fərdə, Əsma. Bəli, haqlısınız. Biz hazırda Çalın Kəntəm orta məktəbdəyik. Mən tək deyiləm. Müxbir yoldaşlarım Xədicə, Rahim, Məlim də mənimdədir. Doğrudan da buraya çox maraqlıdır. Bazı müxbirlər çox həyəcan müsahibə alırlar. Çiçəyin müxbirlərimizə uğurlar arzulayırıq. Salam Sərənəli. Salam. Mən Aslinin əməkdaşı Hülya Əmrova. Necəsiniz? Çox sağ olun. Yaxşıyam. Yaxşıyam. Sizə bir sual verirəm. Safran bayramı dünyada su festivalı kimi tanınır. 13-15 aprel aralığında da keçirilir. Sağ olun. Çox sağ ol, yaxşıyam. Sən necəsən? Yaxşıyam. Mən Aslinin əməkdaşı Mümkbiyi Dəniz Həsənzadə. Sizə bir sualımız var. Buyur, bir sualı. Tayland əhalisi sizcə ili neçə fəslə bölür? Tayland əhalisi ili 3 fəslə bölür. Yağış fəsli, soyuq fəsli, isti fəsli. Sağ olun. Siz sağ olun. Necəsiniz? Çox sağ ol, yaxşıyam. Sən necəsən, İslam? Yaxşıyam. Sizdən bir şey soruşmaq olar. Buyur. Safran bayramı nə münasibətlə keçirilir? Safran bayramı soyuq fəslinin bitməsi, yağış fəslinin başlaması münasibəti ilə keçirilir. Sağ ol. Sən də sağ ol, çox sağ ol. Salam. Salam. Sağ ol, siz necəsiniz? Yaxşıyam. Sizdən bir sual soruşmaq olar? Buyurun, olar. Yağış bərəkət rəmzidir. Yağış bərəkət rəmzidir. Sağ olun, təşəkkür edirəm. Cəmil var. Olar. Sağ ol. Sağ ol. Necəsiniz? Yaxşı oldu. Siz necəsiniz? Yaxşıyız. Mən AzTV-nin əməkdaşı Mürbiz Əlmi Səçinə Əmərdan. Sizdən bir sual soruşmaq olar. Tayland əhalisi nə əkir? Tayland əhalisinin ən çox əkdiyi sahələrindən biri də düyüdür. O düyün sahələrinə də ən çox bol yağışlar yağılır. Bol yağışı o deməkdir ki, ruzi, bərəkətdir. Və bol yağışların nəticəsində onların düyüləri daha çox olur. Gəl, salam əlim. Mən AzTV-nin əməkdaşı Müxbir Cavid Həsənli. Necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Sən necəsən? Yaxşı. Sizə bir sual vermək istəyirəm. Buyur. Tariyatında niyə bir-birinin üstünə su atır? Bir-birinin üzərində su atmaq bu bayramın adətidir. Çox sağ olun. Buyur. Görüşmək. Mela. Buyurun. Salam. Salam. Necəsiz? Sağ olun, yaxşı olarsınız. Əməkdaşı Həsənli Leyla. Xoş oldu, buyurun. Sizdən bir şey soruşmaq olar? Əlbəttə.
insanların su inancı nədir? Düşünürəm ki, insanlar inanırlar ki, su pis hadisələri yubapar. Sağ olun. Siz sağ olun. Bu sizin için. Bəli! Hoşunuza gəldiniz. Bəli! Yaxşı, az da olsa bugün biz nə edin? Müxbirliyin bir dağını bir bildən ki, necə bilir meşədir. Çətinliklərini də gördük mü? Bəli! Onu da bilir ki, asan iş yoxdur. Hər işin özünə görə çətinliyi var. Hər peşənin özünə görə çətin yanları var. Amma yenə də hər peşəni sevmək lazımdır. Düzdür mü? Bəli! Yaxşı. Müxbirlik peşəsinin sirlərini öyrənmək istəyirsiniz? Bəli! Var içində müxbir olması. Bax, bir nə qərara gəldiniz? Kimsə öz beynində bir dedim ki, mən böyüyəndə müxbir olacağam, jurnalist olacağam. Kim məsələn o qərarı verdi? Bugünkü işimizdən sonra. Aha, Əsma, Rahim, aha, Əminə, Afərin, Leyla, Cahil, Məryəm, Səkinə, aha, yetərincə Xəlicə də var. Talih də hətta. Mən maraqlı gəldi, nə müxbir olmaq? Bəli, maraqlı gəldi. O zaman uşaqlar, mən təklif edirəm sizə. Üç başda. Saat hörmətli televiziya tamaşaçıları. Xəbərlər saat 14 tip baxın. Buraxılışı etməkdədir. Az-TV-nin əməkdaşı. Az-TV-nin əməkdaşı müxbir Süfan Qərimli. Sağ olun, tanış olsun. Az-TV-nin əməkdaşı müxbir Səkinə Əmərdanlı. Sizdən bir sual sorsam olar. Talyada Kızım salam ver sonra. Oradan bir də gəl salam ver. Salamsız necəsiz olmur. Salamımızı verirsən necəsizdən sonra özünü təqdim edirsən. Aha gəl.